Qılman, sənin gözündən gələr ha, mənim qardaşlarımın toy günü sən aldığı 4 dənə zimli təkər. Ali, az mənim maşınım var, neyinlə mən zimli təkəri? Bir otaqlı evdə yer tutub, nə girə bilirəm, nə çıxa bilirəm? Gözləmədin də, göz alırdılar da maşını, gözləmədin ki. Az hansı didik üzü eləmişsin, yadındadır sən o vaxtı dədin demişdi ki ya, Qılman nişanın səhəri səhə qızıl diş qoyduracam, nə oldu qızıl diş? Qılman, oradan səsimi atma başıma ya, bura gəl. Yaxşı. Bura gəl, burada danışaq, bura gəl. Partiyisiniz, partiyisiniz. Kim az gələm ora təpi ilə vurasan gədəmə. Az günah məndədir. O toy günü ki sənin cibindən araq pulqası düşdü ya. Mən onda gərək səhə boşaydım. Ağlım yoxdur ki mən. Balalarımın canı deyirəm, səni tutsam çürüyəcəm, bura gəl. Az, balanın canına and içmə. Balamın canına, sən onun canına and içdiyini həmişə eləmişsən. And içmə. Bura gəl. Gəlmirəm. Gəl bura. Əl çək. Sən atan əhlək, əl çək. Əl çək, duvarın qorxuda.